Ümumilli lider, görkəmli siyasetçi ve dövlət xadimi Heydər Əliyevin anadan olmasının 99-cu il dönümü münasibetiyle Respublikamızın her yerinde olduğu kimi Cəlilabadda da təntənə ile qeyd edilmiştir. Heydər Əliyev mərkəzində Ulu Öndərin həyat ve fəaliyyətini əks etdirən eksponatlarla tanış olublar. Tədbiri giriş sözü ile açan Cəlilabad rayon icra hakimiyyətinin başçısı Rafiq Cəlilov bildirib ki, may ayının 10-u xalqımızın xilaskar oğlu ümumilli lider Heydər Əliyevin anadan olmasının 99-cu il dönümüdür. Azərbaycanın dünəni ve bugünü sabahı Ulu Öndəri dahi şəxs Siyyət Heydər Əliyevin adı ilə bağlıdır. 1969-cu ildən başlanmış bu zəfər yolu nəticəsində Heydər Əliyevin şah əsəri olan Azərbaycan dövlətinin müstəqilliyi dönməz xarakter almış, həyatımızın bütün sahələrində köklü dəyişikliklər və dərin islahatlar həyata keçirmiş, müstəqil Azərbaycan dünya birliyinin ayrılmaz tərkib hissəsinə çevrilmişdir. Cəmilə Nəsirqızı, İlqar Mustafayev, Xanım Mircəfərli, Dünya TV.